Fransa Ermənistana 29 milyon avro ayıracaq. Bunu Fransanın Xarici İşlər Naziri Ermənistanlı həmkarı Ararat Mirzoyanla birgə keçirdiyi mətbuat konfransında deyib. O, həmçinin ölkəsinin rəsmi İrəvanla müdafiə sahəsində əməkdaşlığı davam etdirəcəyini, bu amilin regionda vəziyyəti gərginləşdirməyə yönəlmədiyini vurğulayıb. Onun sözlərinə görə, Fransa Qarabağı könüllü tərk etmiş ermənilərə yardım məqsədi ilə 29 milyon avro ayıracaq.